Allah bütün şəhidlərimizə rəhmət eləsin. Gedirəm anam, yola sağ görüşər, gedirəm anam. Vətən sənə canım fəda, vətən sənə canım fəda. Hər şey vətən üçün, hər şey vətən üçün. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Vətənə, Xidmət, xalqa, məhəbbət, düşmənə, nifrət, nifrət, nifrət. Tamam, tamam. Bugün Zəfər Bayramı'nda qeyd edirik. Bu Azərbaycanın şanlı bir tarixidir. Uzun illərdir Azərbaycan belə bir qələbə qazanmamışdı. 30 illik işğal altında olan torpaqlarımız 44 gün ərzində geri qaytarıldı. Hər birisi igid əskərlərimizin, ordumuzun, cəsarətli ordumuzun, ali başkomandanımızın xidməti sayəsində baş verdi. Bu zəfərdə, bu qələbədə şəhidlərimizin rolu böyükdür. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Şəhid analarımızın qarşısında baş əyirəm. Allah hər birinizə səbir versin. Və qazilərimizə can sağlığı arzulayıram. Bütün Azərbaycan ordusunu Allah qorusun. Xalqımıza bir daha belə əzab-əziyyətli günlər yaşatmasın. Sonda təşəkkürümü bildirirəm. Bugün aparıcılarımıza, bütün iştirak edən şagirdlərimizə, əziyyəti olan bütün kollektivimizə çox sağ olun deyirəm. Mən Xocalıdanam, adım Cəfərdir. Sizə sözüm var. Onlar elə bilir ki, siz çoxsunuz. Sən neçə gündür buradasan? Yoldaşlarım şəhid olub. Mən isə 5 gündür ki, burada tək döyüşürəm. Axı, sən hava qədər döyüşə biləcəksən, ay bala. Niyə çıxıb getmirsən axı? Axı, bu bayrağı qoyub necə gedim? Axıra qədər döyüşəcəm. Biz 22 nəfərik. Əgər sən təslim olmazsan, bizi güllələyəcəklər. Yox, sizin ölümünüzə razı ola bilmərəm. Qoy məni güllələsinlər. Düşmənin üzərinə mən tək gedəcəm. Nə qədər ki, Natiq kimi oğullar var, vətənimiz var olacaq. Həmişə yaşayacaq. Arada dayanır rəqs edir. Rəqs edir. Sənə sevgimiz tükənməz, ana vətən Azərbaycan. Neçə ildir dərim olur, sənin üçün istiqamda bayraq
gəlir. Bu bayramda imkansızlara el tutmaq kimi gözəl xüsusiyyətlər özünü göstərir. Bir daha Azərbaycanlıların ən qürur verici bayram 1920-ci ilin noyabrın 8-də düşmən ərzində 44 günlüyə çaldıqları qələbə idi ki, bu qələbə bütün dünyaya səs saldı. Bu zəfər Azərbaycan xalqının nə qədər dözümlü, ümətin, döyüşkən bir xalq olduğunu bir daha dünyaya bəyan etdi. Mən də bu münasibətlə Azərbaycan xalqını təbrik edir, onları azad Azərbaycan uğrunda daim mübariz olmağı arzulayıram. Çox sağ olun. Çevirdim bakışlarımı dal sakilerinde bakışlarım günlere gark olmuş baştaşlarının namusu gayreti taşını şehitler nifrete çevrildi bakışlarımız kalmış keçilerde bakışlarımız güllere gark olmuş baştaşlarımız namusu gayreti taşı şehit Sizlərin başınıza, qarşınızda baş əyirəm. Neçə belə qurbanlar verdiniz. Ayaqlarım siz şeir səsləndirən zamanı, ürək sözlərinizi səsləndirən zamanı məni ürəkdən bir qəlmə tutdu. Və bu ürək sözlərimi bütün anaları qarşısında ürəyimdən gələni bir şeirlə səsləndirmək istəyirəm. Zəhmət olmasa mənim səsimi biraz yüksəldi. Sil gözyaşlarını, ağlama heç vaxt. Şəhidlik ucadan ucaqlarına, toyum üçün aldığın o tərxinanı, qoy ağ saçlarına, elə gəl ana. Uca tut başını, əymə heç zaman. Yanımda gözlərin gülsün ayana. Mən gələ bilmirəm, o gəlsin ana. Söylə ağlamasın mənsiz gecələr. Söylə, elə ağlamasın mənsiz gecələr. Ulduzla yolladım eşkimi ana. Eşidirsən, eşidirsən. Göyə ucaltdığım içinlər mənə xəbər gətirdi səndən ayana. Onu tənha qoyub gedərəmmi heç, nəfəsimi köksünə hək etdim ana. Sən gəl, sən heç darıxma, nigaran qalma. Mən ərşin qoynunda xoşbəxtəm ana. Ana, kör bir qurşun dəydi qəlbimə mənim. Ruhum səmalara ucaldı ana. Cismimi bürüyüb yumuşaq ütəyəm, mələklər cənnətə apardı ana. Bütün yer üzündə olan bütün anaları, şəhid anaları, şəhid bacıları, qardaşları, şəhid gəlinləri hamısını başında, qarşısında baş əyirəm. Allah hər birinizin canı sağ eləsin. Sizin kimi belə igid oğullar var. Nə yaxşı ki varsınız. Sizin qarşınızda baş əyirəm mən.
Köksümüzü siper edip keçdi irəli, öpdü şəhid qanı axan mübarək yeri. Qissasını yağılardan biz alacağıq, o sevgili bir bayrağı qaldıracağıq. Qissasını yağılardan biz alacağıq, o sevgili bir bayrağı qaldıracağıq. And içirik, and içirik, and içirik biz, babalardan miras qalmış ulu torpağa. Parlayacaq üzü nurlu xoş bir sabaha. And içirik, and içirik, and içirik biz, diz çökərək o üç rəngli uca bayrağa. Yolumuz hak, ümidimiz yalnız Allah'a. Al qoynuna bizi vətən ey şanlı diyar, uğrunda can verməyə neçə oğlum var. Qissasını yağılardan biz alacağıq, o sevgili bir bayrağı qaldıracağıq. Qissasını yağılardan biz alacağıq, o sevgili bir bayrağı qaldıracağıq. And içirik, and içirik, and içirik biz, babalardan miras qalmış ulu torpağa. Parlayacaq üzü nurlu xoş bir sabaha. And içirik, and içirik, and içirik biz, diz çökərək bu üç rəngli uca bayrağa. Yolumuz hak, ümidimiz yalnız Allah'a. Calaraq al günəşdən tunç bədənimiz, bükülməzdi qollarımız, haqdı səsimiz. Qissasını yağılardan biz alacağıq, o sevgili bir bayrağı qaldıracağıq. Qissasını yağılardan biz alacağıq, o sevgili bir bayrağı qaldıracağıq. And içirik, and içirik, and içirik biz, babalardan miras qalmış ulu torpağa. Parlayacaq üzü nurlu xoş bir sabaha. And içirik, and içirik, and içirik biz, diz çökərək bu üç rəngli uca bayrağa. Yolumuz hak, ümidimiz yalnız Allah'a. And içirik, and içirik, and içirik biz, diz çökərək bu üç rəngli uca bayrağa. Yolumuz hak, ümidimiz yalnız Allah'a. Yolumuz hak, ümidimiz yalnız Allah'a. Yolumuz hak, ümidimiz yalnız Allah'a.